Zəlimxan Yaqub deyib ki, bizmi dönük çıxdıq, onlarmı küstü? Bizi öz başına yığmır analar. Hərəsi bir dərdin dağına dönüb, öz sinə dağına sığmır analar. Düşmən arxasızı, yalqızı təklər, didər ürəkləri şübhələr, şəklər, yeni Koroğlular, yeni Babəklər, yeni Üzeyrlər doğmur analar. Ölən kişilikdir, yoxsa kişilər? Haqqın qarşısında meydan açıb şər. Qəhrəman oğullar yoxdursa əgər, niyə atəş olub yanmır analar? Qəhrəman oğullar yoxdursa əgər, niyə atəş olub yanmır analar?